Kemal Bey çok doğrusu aldı. Yani, haklısı aldı ama bu yeni dövrle bağlı prezident yanvar ayında anons verdi. Şimdi biz bu iradları bildirsek, bildiririk de həmişə. Ve çıx deyəcəklər ki, təzə söhbət de bu yanvarda başlayıb. Ne olub? Bundan əvvəl ne olub? Olub. İndi yanvardan sonra prezident elan elədi, yeni dövr başlayır. İndi bu yeni dövrə də uyğunlaşma baş verəcək. Yəni, ən azından formal olaraq belə cavab verə bilər iqtidar. Ona görə biz deyirik ki, ya bu konstitusiya islahatları olacaqsa, orada biz ipuclarını görəcək ki, hökumət nə istəyir. Və yaxud da o olmayacaqsa, parlament seçkiləri olacaqsa, o da bu il baş verməlidir. O parlament seçkilərində biz biləcək hökumət nə istəyir. Ara gedir. Yenə təkrar edirəm, bir daha bu çox vacibdir. Əgər dəyişikliklər olacaqsa, bu xoş niyyətdən doğmayacaq. Yəni birdən-birə Azərbaycan iqtidarı papağını qoyur qabağına, fikirləşib gəlir. Düz eləməmişəm bu illər. Gəlin təzədən başqa şey eləyək. Belə deyil. Sadəcə zərurət yaranıb. Elə bir zərurət yaranıb ki, artıq o ayarları dəyişmədən hansısa bir formada iqtisadi sosial problemlərin həllinin mümkünsüzlüyü üzə çıxır. Və yarı açıq, yarı üstü qapalı şəkildə də prezident İlham Əliyev bunu yanvar ayındakı müsahibəsində elan edir. Hətta özü demədi ki, necə görür. Bu da çox vacibdir. Məsələn, bizim üçün vacib idi. Bizim əsas rəqibimiz partiya olaraq Yeni Azərbaycan Partiyasıdır. İlham Əliyev də onun rəhbəridir. Yeni Azərbaycan Partiyasının rəhbəridir. Bizə üçün çox vacib olardı ki, İlham Əliyev özü birinci elan edirdi ki, o necə görür ümumiyyətlə Azərbaycanın gələcəyini. Yeni Azərbaycan Partiyası yaxşı necə görür Azərbaycanın gələcəyini. İqtisadi, sosial, beynəlxalq siyasət və s. məsələlərdə Azərbaycan hara gedir? Hansı istiqamət götürür? Və bu istiqamətdə hansı problemlər var, hansı uğurlar əldə etmək mümkündür? Bu zaman biz də konsepsiyamızı çıxardıq, qoyardıq ortalığa. Zaten biz də açıqdı, çünki realplatforma.org saytında biz uzun illərdir ki, ilk partiya, bəlkə də yeganə partiyadır ki, bunu daim yenilənən şəkildə ictimaiyyətə təqdim edirik. Yəni bizim gözləntilərimiz, vizyonumuz bəllidir. Qarşı tərəf necə, nə gözləyir, nə istəyir? Azərbaycanı hara aparmaq istəyir. Azərbaycanın bu dəqiqə mənə elə gəlir ki, hətta az qala adam gözünün qarşısına o mənzərə gəlir. Sanki Azərbaycan bir yol ayrıcı. Bir yol ayrıcındadır. Elə bir nöqtəyə çatmışıq ki, ya tamamilə qaranlıq bir tərəfə getməliyik, ölkəni aparacaqlar və yaxud da çətinliklərdə olsa, addım-addım da olsa, işıq gələn tərəfə, necə deyərlər, getməliyik. Yəni, bax, belə bir seçim qarşısında, belə bir yol ayrıcındadır Azərbaycan. Və mənə elə gəlir ki, bu məsələyə qiymət veriləcək addımda prezident seçkiləri deyil. Prezident seçkiləri ölkənin keçmişi haqqındaydı. Keçmişdəki ən böyük probleminin əlli haqqındaydı və Qarabağ kontekstindəydi. Və buna görə də orada gələcəyə yönəlik bir mesajlar da görmədi. Amma yenə təkrarlayıram, yanvar ayındakı müsahibədə prezident özü elan elədi. Heç kim gözlənmir. Mən şəxsən gözlənmirdim o cümlələri. Və özü elan elədi ki, Azərbaycan üçün yeni bir xətt, yeni bir dövr lazımdır. Nədir bu yeni xətt? Nədir bu yeni dövr? Bu özü şərqə doğru getməkdirmi, Türkmənistan istiqamətlidirmi, yoxsa sivil dünya ilə inteqrasiya istiqamətlidirmi? Bunu biz bilmirik. Və yaxud da, bilmirəm, bəlkə də daha çox Türkiyə ilə inteqrasiyadır. Yəni, iqtisadi, hərbi inteqrasiya baş verir, hərbi əməkdaşlıq çox yüksək səviyyədədir. Bu, iqtisadi, sosial, siyasi inteqrasiyaya doğru mu bir istiqamət alınmalıdır? Bilmirəm. Yəni, bu hamısı çox ciddi müzakirə olması məsələləridir. Amma yenə təkrarlayıram, artıq prezident də elan eləyib, hökumət nümayəndələri də bunu anlayır ki, Qarabağ məsələsinin arxasına bu problemləri süpürmək artıq mümkün deyil. Zərurət, problem həll olunur. Zərurət yaranıb, deyirsiniz Natiq bəy, amma biz zaman zaman bunun da şahidi olmuşuq ki, elə bu 21 illik dövrdə, prezidentin dövründə yol xəritələri hazırlanıb. Demokratiya keçid xəritələri hazırlanıb və bunun üçün bir təbliğat da aparılıb, amma bunların heç birinin tətbiqini biz real həyatda görməmişik. Ola bilərmi ki, bu da sanki insanları sakitləşdirmək üçün və yaxud da nəbz yoxlamaq üçün belə bir fikir atılıb, amma nəticədə sizin də dediyiniz kimi belə deyək, ayrı-ayrı ortaya platformalarda belə çıxsın, sənədlər çıxsın, proqramlar çıxsın, amma heç biri tətbiq olunmasın. Bunu da gözləmək olarmı? Hələ sizin bu sualınız mənim bayaq dediklərimi təsdiq edir. Yəni o proqramlar qəbul olundu, amma islahatlar olmadı deyə idarə etmədə. Nəticə də olmadı. Deməli, bu bir daha sübut edir ki, iqtisadi, sosial problemlərin həlli
iqtisadi, sosial problemlərin idarə etmənin təkmilləşdirilməsindən yeni oyun qaydalarının yaradılmasından keçir. Çünki bugünə qədər hökumət dəfələrlə proqram qəbul edib, nə bilim, Azərbaycan 2020, Azərbaycan 2030, bundan qabaqda proqramlar qəbul olundu, amma bunlar yerinə yetirilmədi. Çünki yetirilə də bilmədi. Çünki islahat dediyin oyun qaydasını dəyişməkdir. Də islahat dediyin hansısa yeni bir sistemin oyun qaydalarının bərqərar olub. Hə, nə baş verdi? Hə, bu illər ərzində Azərbaycan prezidentinin siyasəti ona yönəldi ki, oliqarxik sistemdən menecer sisteminə keçdi. Əvvəl belə deyək də, güc mərkəzləri var idi müxtəlif oliqarxların timsalında. Onların böyük əksəriyyəti sıradan çıxarıldı və məmuriyyət menecmentə çevrildi, yəni menecerlərə çevrildi. Onlar menecer kimi təyin olundu və Azərbaycanda son 5-6 ili götürsək, ya hətta bir 8-10 ili götürsək, bəlkə də 8 ili götürsək, daha dəqiq desəm, daha rahat şəkildə məmurların, nazirlərin işdən çıxarılması, yenilərin təyin olunmasını gördü. Əvvəl bu müxtəlif güc mərkəzləri ilə məsləhətləşdirilmiş şəkildə baş verir. Hə, bu yenilikdir. Amma bu təyinatın yeniliyidir. İdarəetmənin yeniliyi deyil. Yəni, yeni idarəetmə forması deyil. Təyinatın daha rahat olmasıdır. Hə, əvvəllər kimlərləsə məsləhətləşmək, hansısa klan, nə bilim, belə məsələlər önünə olursa, məsələn, 2000-ci illərin ortalarında, 2010-cu illərin əvvəllərində. İndi buna ehtiyac qalmır. Kim istəsə təyin eləyir, kim istəsə çıxardır. Bu bir dəyişikliktir, ayarların dəyişməsidir. Amma sistemin dəyişməsi deyil. Bundan başqa, digər bir məsələ də ondan ibarətdir ki, bax, sadaladığınız məsələlər vardı, Azərbaycanın yol xəritələri vardı. Azərbaycan hökuməti, mən inanmıram ki, indi hər şey bəlkə də publik məkanda deməsələr də, özləri yığışıb bir qapalı iclaslarda deyirlər yəqin ki, bununla bağlı müzakirələr də olur ki, yaxşı, bax, bu hədəfi qoyduq çatmadı, o hədəfi qoyduq çatmadı. Bunun səbəbi nədir? Və mənə elə gəlir ki, prezidentin yanvar ayındakı o elanı ki, bizə yeni yol, yeni ideyalar, yeni bir istiqamət lazımdır, mən həm də bununla əlaqələndirirəm ki, yəqin ki, daxildə bir müzakirələr olur da, yoxsa prezident seçkilərə gedirdi, Qarabağ boyda böyük uğur qazanmış ali baş komandandır, düzdürmü yanvardakı müsahibəsində də, deyərdi ki, hər şey əladır, belə də davam eləyəcəyik, çox gözəldir hər şey, heç bir problem yoxdur və belə də davam eləyəcəyik, demədir axı bu. Bax, bu biraz fikir yaranmağına səbəb olur ki, yaxşı, prezident də bunu deyirsə, bu yeni dövr deyirsə, yeni yol deyirsə, yeni istiqamət deyirsə, bu nədir? Bax, bu sualın cavabı çox yaxşı olardı ki, prezidentin and içmə mərasimindən sonra, nə bilim, bu seçki sürəci bitəndən sonra növbəti mərhələ, bax, belə geniş diskursa səbəb olsun. Biz həmişə hazırıq buna. İstəyir Yeni Azərbaycan Partiyası ilə görüşlər olsun, dərbi masalar olsun, müzakirələr olsun, istəyir digər müxalif partiyalarında iştirakı ilə böyük bir siyasi diskurs olsun, ictimai aktiv insanların. Amma burada bir mesajımda, icazə versəniz, sivil topluma, deyək ki, siyasi partiyalara da olmalı, istəyərdim ki, geçsin. Hər şey bəri başdan, hər şey heç nə düzələn deyil məntiqi ilə yanaşmıyor. Mən anlayıram da, keçmiş yoldan asıllıq prinsipi var da, 30 ildə bir yaxşı şey görməmiş. Bəli. Ona görə də, bax, bugün də heç nə düzəlməyəcək yanaşması ilə bu diskursa qatılmamaq yanlışdır. Sonuna qədər bu məsələdə getmək lazımdır ki, görək hara qədər bu səmimidirlərmi, oradan mı nəsə istəyirlər, doğrudan mı diskusiya istəyirlər. Yenə təkrarım, prezidentin nə ihtiyacı var idi? Reytinginin pik nöqtəsi seçkilərə gelir, Qarabağ boyda uğur. Oradan da tarixi bir zəfərdir. Bunu heç kim inkar eləyə bilmək. Və yanvar ayında müsahibə verir, deyir ki, yeni dövrə ehtiyac var, yeni ideyalara ehtiyac var. Hətta politologları, siyasətçiləri, siyasətşünasları hatırlayırsınızsa, sitat olaraq mən bunu deyirəm. Dedi ki, bu diskursa qoşulmağa çağıram. Nədənsə iqtisadçıların adını çəkmədi, bu da ayrı bir məsələdir. Amma ən azından siyasətçiləri və politologları dəvət elədi belə bir diskursun yaranmasına. Yəni, buna nə ehtiyac duyurduk? Adi məntiqdir də, seçkilərə gedən prezidentdir, böyük uğur qazanmış prezidentdir. Deyərdir ki, hər şey əladır, heç nəyi dəyişməyə ehtiyac yoxdur, tam irəli. Bunu elan ediblərsə və prezidentin də davranışlarından da görmüşük son illərdə, nəsə deyirsə, ardınca nəsə baş verir. Yəni, bunu elan edəyimsə, deməli, bunun ardınca nəsə baş verməlidir. Bax, o nəsə baş verəcəksə,
sivil toplumlu da, müxalif partiyalar da bu məsələdə aktiv diskurs, ictimai müzakirə. Demirəm ki, belə hamımız görüş tələb eləyək İlham Əliyevdən ki, gedək oturaq söhbət eləyək. Bu çox da yaxşı olardı əslində, amma görmürəm mən bunu. Amma heç olmasa publik məkanda, əgər hamımız çıxıb desək ki, hər şey heç nə düzələn deyil, boş şeydir, doğrudan da heç nə düzəlməyəcək və hər şey boş şey olar.